Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda uşaq pulu məsələsi uzun müddətdir aktual olarak kalır. Baku Vez haber verir ki, her ne kadar ictimaiyyətdə, Milli Məclis səviyyəsində bu məsələ dəfələrlə müzakirə olunsa da, hələlik nəticə arzu edilən deyil. Bu günlərdə isə bu məsələ yenidən gündəmə gəlib. Maraqlıdır, uşaq pulunun bərpası mümkündürmü? Məsələ ilə bağlı ATV-nin Xəbərin Olsun proqramı video sujet hazırlayıb. Ətraflı videoda baxa bilərsiniz.